Dünya Azərbaycanlılarının 5-ci qurultayı, Zəfər qurultayı çərçivəsində panel iclasları keçirilib. Azərbaycan diasporunun fəaliyyəti və minalarla çirklənməklə bağlı problemlərə, mühüm məsələlərə toxunulub. Beynəlxalq təşkilatların Azərbaycana minalardan təmizləmə sahəsində dəstəyə qənaət bəxş deyil. Diasporumuz Azərbaycanda mina problemini bəşəriyyətin problemi kimi qaldırmalıdır. Bu sözləri Prezidentin köməkçisi Hikmət Əziyev, Dünya Azərbaycanlılarının 5-ci qurultayı çərçivəsində keçirilən panel iclasda çıxışı zamanı dedi. O, həmçinin azad edilmiş ərazilərin minalarla çirklənməsi məsələsindən də danışdı. Təəssüflər olsun ki, Azərbaycan dünya miqyasında minalardan çirklənmiş top ən 5 ölkənin sırasında özünü yer alabilir. Düşmən tərəfindən 30 illik işğal dövründə bir ağac əkilməsi əvəzinə hər bir santimetrimizə bir mina basılmış. Təəssüflər olsun ki, mina deyilir. Panel iclası çərçivəsində jurnalistlərə açıqlama verən Prezidentin köməkçisi Hikmət Əciyev bildirdi ki, Azərbaycan tərəfindən sülh müqaviləsinin imzalanması ilə əlaqədar mövqeyimiz Prezident İlham Əliyev tərəfindən ardıcıl surətdə, bütün imkanlarda və fürsətlərdə açıq şəkildə ifadə olunub. Onun sözlərinə görə, regionda yeni bir sülh gündəliyinin yaradılması və Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin bağlanması üzrə danışıqların aparılması təşəbbüsü Azərbaycana məxsusdur. Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasında əsas ana qaya dövlətlərin bir-birinin ərazi bütövlüyünü və suverenliyinin tanınmasıdır. Əgər Ermənistan da Azərbaycan ərazi bütövlüyünü tanıyırsa və qəbul edirsə, düzdür, Ermənistanın bundan başqa bir çıxış yolu da yoxdur və bunu tanımalıdır. Azərbaycanın təşəbbüsü də masa üzərindədir və biz tezliklə işçi qrupunun yaradılmasını və cənab prezident tərəfindən də bu gün qeyd olundu, artıq mətn üzrə müzakirələrə başlamağa hazırıq ki, konkret vaxt çərçivəsində bu proses başa çatsın. İclasda çıxış edən Prezident Administrasiyasının Humanitar Siyasət, Diaspor, Multikulturalizm və Dini Məsələlər Şöbəsinin müdiri Fərəh Əliyeva isə diasporumuzun dəmir yumruq kimi birləşməsi və onların gücündən bəhs etdi. Azərbaycan diasporasının bugünkü fəaliyyəti, Millətin taliyyə anlayışı ortaya gələndə bizim diasporamız dəmir yumruq qədər birləşə bilir və onun yumuşaq gücü harici ölkələrdə yaşayan soydaşlarımızın yumuşaq gücü çox qüvvətlidir. Panel iclasında çıxış edən Almaniya-Azərbaycanlıları Alyansının sədri Nuran Abdullayev isə postmüharibə dövründə qarşımızda duran əsas vəzifələrə toxundu. Alyans sədri qeyd etdi ki, bundan sonra yaranan yeni reallıq özünü nəinki Azərbaycanın dünya miqyasında olan siyasi fəaliyyətində, eləcə də Azərbaycanın adı ilə bağlı olan bir çox sahələrdə də əks etdirir. Panel iclası zamanı həmçinin Qarabağın bərpası və yenidən qurulmasında Azərbaycan diasporunun töhfələri mövzusunda müzakirələr aparıldı. Günay Yılmar qızı, Əhməd Məmmədov, Rahil Bəhluzadə, ATV Xəbər.